Ha? Yere koy. Altı patlattı. Koy şöyle bir yere. Aşağı indir bırak. Aşağı indir. Hayda. Yani 5 dakika satamam. Bayramın ne kadar yapacağız? Tamam. Tamam. Bir seçmeye alalım. Bomboş. Hayır, bir seçmeye. Ha? Bu çekmeyi sana bağlı. Ben çekmişim yolda şöyle. Aktif oldu. Birden şey yine bağlı. Aktif oldu. Okey, başladık. UX dediğimiz User Experience adlanır. Ayrıca var mı? Yok yok. UX'in açılışı bakın. User Experience. Yani istifadəçinin web saytda fərqi yox, hər hansı bir səhifədə tamam, rahat gəzinməsini təmin edir. Yəni istifadəçi məsələn sən girmirsən kontaktuma, okey. Kontaktuma getməlisən hara? iPhone 16 Pro olan səhifəyə. Həmin o məhsulun səhifəsinə getməlisən. UX burada sənə o səhifəyə getmək üçün ən rahat variant hansıdır, ondan təmin etməlidir. Məsəl üçün deməli ki, bax solda smartfonlar. Ben yine her arasını Allah haqqı. Smartfonu tutalım ki, kliklər deyir, smartfon kateqoriyaları soldadır. Smartfon, buradan hətta Apple seçirsən və hardasa belə deyək də, araşdırmalar deyir ki, hər hansı bir user öz məqsədinə çatmaq üçün ortalama 3 dəfə klik eləyir. Tamam. Yəni misal üçün 10 dənə sən tutalım ki, iPhone 16 Pro-ya getmək istəyirsən, 10 dənə yerə klik edirsən də sən getməyəcəksən. Ortalarda bir sonucu bezərsən məsələn. Tamam mı? Bir də var ki, 2 dənə klikə sən öz istəyini tapırsan. Ha, o sənə daha xoş gəlir və sənə daha müsbət gəlir, tamam? Ha, biz nə edirik? Bir dənə smartfonlara heç smartfonlara klik eləmədi. Ya fikir verin, smartfonlara gəldi üzərinə. Okey, üzərinə gələn kim özü açılır zaten. Bakın, üzərinə gəlsin açılır. Vəssalam. Bir dənə burada bir klik elədik. Okey. Vəssalam. Əgər iPhone 6 Pro Max buralarda çıxırsa, burada normalda nə edirlər? Ya filtrləmə, bunun özü belə yüksək tərəfindən də tamam. Qiymətlər yuxarıdan aşağıya və ya sol tərəfdə zaten var. Buradan da seçə bilərsiniz. Cəmi 200 klikə istədiyin məhsulu tapa bilirsən, tamam. Həmçinin də terminallarda da biz emanatda işləyəndə istəyir fokuslanırdıq ki, istifadəçisi məsəl üçün Kapital Bankda karta mədaxil hissəsinə 16 rəqəmini çalışır, 200 klikə gətirək onu ora, tamam. Yəni qısadası saytda gəzinməni, action'ı rahat eləməlisən, okey. Bu user experience-in əsas öhdəliyidir. Bir də var user interface. Bu nədir? Həmin səhifələrdə başlayır rəng tonlarından işləməyə. Tamam? Okey, yolu rahatlaşdırdıq. Adam iPhone 6 Pro-ya 200 klikə getdi, çatdı. Amma bir də var rənglər. Məsəl üçün bir də sizlə baxırdıq da elə. Endirim rəngi kontaktında yaşıl idi əvvəl, indi isə qırmızıdır məsəl üçün, tamam. Bunu user interface təyin edir. Misal üçün deyir, səbəti artıq qırmızı eləyək ki, daha belə gözəl girsin və insanlar həmin məhsulları səbətə atsınlar. O ki, hər bir rəngi əsaslandırır və user interface bütün rənglərin, bütün demək, əsas rənglərin mənalarını bilməlidirlər. Məsəl üçün, atıram, Karesin bu rəngi görəndə, əgər kofe sektoru varsa, onun kofe sektoruna təmin edirlər. Okay? Çünki kofelər karesin rəngdə olurlar. Və yaxud məsəl üçün qırmızı rəng deyirlər ki, məsələn iştahı açır. Ona görə McDonald's rəngi qırmızı və ya sarı rənglərə fokuslanır, tamam. Yəni bir çox müəyyən rənglər var ki, hərəsi bir mənanı verir.
Okey. Məsələn, yaşıl, açıq yaşıl biraz içki mənasını verir və s. User interface də bu rənglərin mənalarını bilir və web saytlarda, səhifələrdə, postlarda bu rənglərə fokuslanırlar. Bu da user interface-dir. Bunu deməkdə məqsədimiz nədir? Yəni, web saytın user UX və UI həm user experience, həm də user interface ideal olandan sonra onun SEO-su da digər saytlara baxanda 3 addım qabaqda olur. Okay? Məsəl üçün, başlayırsınız digər saytlar sıfırdan, siz başlayırsınız 3-dən promoy. Ondan sonra UX və UI üstünlükləri web saytın trafikini artırır, web saytın bounce rate'ini aşağı salır. Bounce rate bilən var nədir? Onu aşağı salıb ki. Səhifədən nə qədər scrolling gedir, o nə? Yox. Bounce rate, yes, Tıklama sayını, necə? tıklama sayını bəli. Niyə yaxşı, bəs sən deyənsə, yaxşı yüksək, niyə bounce rate faizini aşağı salsın? Tıklama sayını aşağı salır rahatçılığa görə. Baxın dostlar, yüksək yaxşıdır. Yes. Interface superdir. Niyə klik sayı aşağı olsun, səhifədə vaxt keçirmə aşağı olsun? Və zərfə dediyi kimi, web sayta daxil olub, heç bir şey etmədən geri çıxmalarına deyilir. Tamam. Mən web sayta daxil oldum, web sayta heç bir şey toxunmadım, mənim ehtiyacım qarşılamadı, abratən web saytdan geri çıxdım. Bu bounce rate adlanır. Yaxşı interface, yaxşı dizayn olmuş web sayt həmişə bounce rate faizini aşağı salır. Bounce rate'in faizi yuxarı olarkən, bu analitika modulumuzda, Google Analitika toolundan baxacaq, tamam. Bounce rate'in faizi yuxarı olarkən, mən biləcəm ki, mənim səhifəmdə problem var. Okay? Yəni, atıram, 60-70% bounce rate varsa, mən biləcəm ki, deməli, mənim bu səhifəm, insanlar gəlirlər bu səhifəyə və çıxırlar tez. Bounce rate'im 70% deməli, bu səhifə insanların ehtiyacını qarşılamır. Yanlış qurulubdur və yaxud dizaynı pisdir. Tamam? O zaman nə edirəm? Gedirəm həmin səhifəmi optimizasiya edirəm. Və yaxşı dizayn olmuş səhifələrdə də bounce rate faizi aşağı olur. İdeal faiz 40%-dən aşağıdır. SEO təsir edir və web sayt öndə çıxmağa çalışır. Ondan sonra gəldik metriklərə. Users, bax, metriklər çoxdur web saytda. Bunların hamısını zaten əzbərləmək də yoxdur. Sadəcə vacibləri öyrənsəz kifayətdir və zaten işlədikcə də, qabağınıza çıxdıqca da yadınızda qalacaqdır. Users, web sayta daxil olan unik istifadəçilərdir. Siz zaten analitika toolunda orada baxarsınız ki, misal 2 dənə rəqəm göstərir. Deyir, sayta klik olunanlar, yəni sayta girişlər 50.000 olub, amma users 25.000-dir. Deməli, bir nəfər sayta 2 dəfə daxil olubdur. Tamam. Ondan sonra page per session, web sayta daxil olan user'ın keçirdiyi vaxtda. Bu terminlərin hamısı sizə akademiya bitəndən sonra zaten kurslara baxanda qabağınıza çıxacaq və yaxud heç kurs olmasın. Hər hansı bir tool-la işləyəndə bu terminlərin hamısından qarşılaşacaksınız. Tamam. Page per session, web sayta daxil olan user'ın keçirdiyi vaxt. X1, mesela Raul daxil olan bir web sayta, orada nə qədər vaxt keçiribsə, bu page per session adlanır. Average time on site. Daxil olan userların ortalama keçirdiyi vaxtdır. Tamam, ortalama hamısı bir yerdə nə qədər vaxt keçirdiblər. Bounce rate zaten userların sayta girərək tez çıxmasıdır. User behavior, sayta yeni daxil olanlar və geri qayıdanlar. Biz Yandex Metrikadan baxacağıq ki, mənim saytıma nə qədər istifadəçi gəlib, onun nə qədəri geri qayıdanlardır. Geri qayıdanlar nə deməkdir? Yəni, mənim köhnə istifadəçilərim, əvvəllər mənim web saytıma daxil olublar və indi təkrar daxil olurlar mənim web saytıma. Goals completed, saytda olan prosesi tamamlamaq deməkdir. Tamam. Məsələn, satışdırsa tamamlandı, formdursa form dolduruldu, tamamlandı və s. Conversion rate, saytda tamamlanan proseslərin faizidir. Dediyimiz kimi, conversion müəyyən bir hədəf ola bilər. Form doldurması ola bilər, satış ola bilər, nə bilim, blogların oxunması ola bilər və s. Okay? Məsəl üçün, nə qədər blog oxunubsa, nə qədər satış olubsa, bunların toplam faizini tapılır. Bu conversion rate sizdən daima gedəcək. Axıra kimi. Hansı pozisiya hesablanması necədir? Düsturları var, sırf metriklər modulu var. Hamısının düsturu var orada. Conversion rate sizdən daim gedəcəkdir. Hansı pozisiyada olursa olur, hansı şirkətdə işləyirsiniz, işləyin, daim sizdən conversion rate'in rəqəmini soruşacaqlar. Transaction və revenue, saytda olan transaksiyalar və gəlirlərdir. Transaksiyalar bilən var nədir? Nələr? Ola bilər. Transaksiya, yes. Yəni, məsəl üçün,
Atıram, belə izah edeyim. Tutaq ki, ülvi yaxınlaşdır. Yəni də terminaldan nümunə götürəcəm. Terminalın qabağına, tamam. Ülvi 10 dəfə 1 manatlıqlardan başladı mədaxil eləməyə kartına. 1, 2, 3, okey. 10 dəfə mədaxil elədi 1 manatlıqlarla da. Bu oldu 10 transaksiya. Nə qədər gəlir oldu? 10 manat gəlir oldu. Okey, bu deməkdir. Yəni bir müştəri nə qədər transaksiya eləyir? Ola bilər atıram 5 dənə məhsul var bu saytdan. Bu 5 transaksiya deməkdir. Və Qısada belə deyə aha, bilərəm. Yəni, qaymə verilən əməliyyat sayına qədərsə transaksiya bu demək. bəli, deyə bilər. Kart, bu nəsə, bu sözü oxuyamaram, onu siz oxuyun. Kart İstifadəçinin məhsulu səbətə əlavə etməsi və satışı həyata keçirməsi. Bu da önəmli metrikdir. Məsələn, Trendyol və Temu bu metrikin üzərindən öz belə deyək də SEO deyirəm, öz SMS marketinqini optimizasiya edir. Məsəl üçün, baxın görün, X bir adamlar səbətə əlavə edib, amma almayıblar da məhsul, tamam. Başlayırlar da eləməyə, push göndərməyə, bildiriş göndərməyə ki, mesaj gəlir. Səbətə eklədiyiniz üründən bir adet qaldı. Elə bir şey yoxdur. Prosta sırf sən o məhsulu alasan deyə belə mesajlar göndərirlər. Hansı ki, bu metriklə işləyirlər. Məsəl üçün, tutalım ki, X bir adam Trendyolda işləyir. Bu gün işə gəlir, baxır, görür ki, bu metrikin faizi qalxıb olub 50%. Okey? Təbii ki. Sıraz nə edir? Kim səbətə əlavə edibsə, başlayır onların üstünə düşməyə. Sağ olsun gəlib baxır ki, 30% olub. Rahatlaşır ki, dünənki elədiyimin nəticəsi olubdur. Bunun üstündən ya SMS marketingi, ya email marketingi. Bəli. Və yaxud atıram, SMM-lərlə də danışıb, kommunikasiya qurub, deyə bilərsən ki, okey, səbətə... Bəli, Metapixel-lə səbətə əlavə edilənlərin qabağına reklamlar çıxıb başda. Bu da ola bilər. Ondan sonra A/B testinglər. Məsəl üçün, bayaqçı məqama gəldi. Kontaktom, okey. Hansı ki, Kontaktom endirimin nə rəng eləmişdi əvvəllər? Yaşıl rəng eləmişdi endirim hissəsini. Bax, bu hissəsini. Bilməm, görmüşdünüz yoxsa yox. Əvvəl bu hissəsi yaşıl rəng idi. Yaşıl da həməkisi uyğun deyil. Mən də elə hesab edirəm, amma hamısını qırmızı eləyiblər. Yəni, məsələ uduzmaqları, interfeysin uduzmaqlardadır. Mənfi 10%-dən səbətə atı eyni rəng edir, ikisinin də mahiyyətini eyniləşdirməkdir. Mənfi 10% orada vurğucu. Məncə, onlar bunu test eləməmiş eləməzlər, dəyişməzlər də, tamam. Mən yaşıl uğurlu olmayıb deyə dəyişirlər. Bax, burada var idi, onu göstərim. Sizin 10 manat şey eləmişdi, ev test eləmişdi terminalda. Ha. Bax, burada indi yaşıl nə eləyib? 2 saat sıfırdır, düzdür? Nə demək bu? 2 saata çatdırıq, sıfır ödənişlidir. İndi gəlirəm bura, baxın. İndi də bunu yaşıl rəng eləyibdir. Bax, belə testinglər edir. Bu, rəqib şirkətlərin rəng panelindən daha az istifadə edilmə qaydası ola bilər. Məsələn, İrşadda yaşıldır. Çalışırlar ki, yaşıl rəngdən daha az istifadə edilsin. Ya İrşad rəngi yaşıl. Yox, onu da kontordan bağlasın ki, bax, qırmızıdır, mən də niyə? Ya, onluq deyil, prosta Kontaktom testing edir. Amma birinci bunu test edir, sonra bunu test edir. O da bunu test eləmiş, məsəl üçün. İndi yəqin ki, mən elə başa düşürəm, bundan testində səbətə əlavə edir. Qara nə, hansı telefon verir? O? Öncədən sifariş. Öncədən sifarişi qara ediblər, məsəl üçün. Bəlkə bu yaşlı olur. Bəli. Bəlkə bu yaşlı ola bilərdi, misal, o da ola bilər. Yəni qısacası, baxın, deməyim oldu ki, bunların hamısına A/B testing edilir. Görsə dəyişləri. Tamam. Burada da qırmızıdır. Burada da A/B testinglə həll edə bilərsiniz. Bir elementlər, demək olar, hər bir elementi A/B testing edə bilərsiniz. Buttonları elə bilərsiniz, bayaq indi Kontaktom elədiyi. Nümunələri elə bilərsiniz, telefonlar və ya telefonlar, hissəli ödəniş, münasib qiymət və s. Title'ları, yəni nümunələr elədiyi. Bir də call to action'lar. Ola bilər yazasız endirimlər və yaxud həmin səhifənin adını dəyişərsiniz 70% endirimlər. Bu da hamısı ola bilər cəlb edici olsun və s. Bu qədər. Bu bizim web sayt materialdır. Okay. İndi web sayt necə qurmaq olar? Nə etmək lazımdır web sayt qurmaq üçün? Yes, bunu axşam həm keçən dərsin rekordingini, həm də bu dərsin rekordingini, bir də bu materialı. Bu gün axşam göndərəcəm. Ondan sonra gəlin keçək necə web sayt yarada bilərik. Bu materialla bağlı kimsə sualı var? Ən başa qayda keçə bilərik. Belə? Sualım yoxdur ümumiyyətlə, bəlkə ola bilər. Çünki keçən dərsdə bu dərs yarı-yarı elədik. Ona görə. Buradan bilim belə, yoxsa? Tez-tezdən həmin yapardım. Baxa bilirsiniz. Sualım o idi, yaddım düşdü. Biz dedik, web sayt 3 növü var. Portfolio var, e-commerce var, və web Aha.
Bizə indi verəcəyiniz nümunə, bir nümunə qalacaq. Bunu özünüzə buraxacaqsınız. Sizə Yəni baxın, vitaminlərin saytını görmüsünüz də. commerce store. E-commerce tam getmir. Generation. Yox. Bax, bu nə gedir? Mən bunu e-commerce adlandırıram. Amma tam belə dərinə getsə e-commerce adlanmır. Niyə? Yes. Sistem oynatıyor, onu bahsediyorsun, ona göre. Hə, bəli. Bax, mən bunu e-commerce hesab edirəm. Niyə? Çünki mən bura gəlib atıram da sifariş et buttonuna vururam, almaq deməkdir də bu da. Düz almaq demək deyil. Əl adam WhatsApp-a yazır, orada almaq prosesi baş verəcək. Burada məhsul satırsansa mən bunu e-commerce hesab eləyirəm. Amma dərinə qalsa, qanunla olsa e-commerce getmir. E-commerce hansı saytlar gedir? Hə, e-commerce bəli, transaksiya, gəlir olan saytlarda olur, tamam? Hansı ki, orada kart məlumatları yazırsan, oradan ödəniş edirsən, alırsan birbaşa. O saat trend yol, neyirsən, məhsulu sabit atdın, kart məlumatı yazdı, ödəniş səndən çıxdı, aldın, okey? Hə, o e-commerce qanunla. Bunlar isə sadəcə nümunə olaraq e-commerce-dir, çünki burada da nəsə satırsan da, tamam, ona görə. Katalog kimi. Hə, təxmini elə bir şey, bəli. Quracağınız sayt sizdən asılıdır. Nə istəsəz qura bilərsiniz. İstəsəz forum, istəsəz blog, istəsəz e-commerce. Fərqi yoxdur. Okey? Yəni yine içindən çəkmək e-commerce. Hə, içindən çəkmək e-commerce. Mən tövsiyə edirəm, əgər biznes hər hansı bir şey satırsınızsa, misal üçün e-commerce qura bilərsiniz və yaxud da ki, nümunə üçün hər bir şey yoxlayın. Zaten o sayt sizdə gömrük qalacaqlar, tamam. Hər bir şey yoxlayın, öyrəndən sonra lap misal üçün funksiyaları öyrəndiniz, qurtardınız. Bir dənə peşəkar domain alarsınız. Misal üçün falan x.az. Orada öyrənmişsiniz, hər şey bilirsiniz də. Orada peşəkar öz saytınızı qura bilərsiniz. Bunlardan sual var. Peki, merchandiser nədir? Məhsulların ümumiyyətlə görsəlindən qurulması, məsələn, vitrində qarşımıza rəngli məhsullar qoyulması. Bunun quiz'i olacaq mı? Hə, bunun quizi var. Nəyi? Bu sırf material atmamışam deyə, onu indi verirlər. Metadan verəmək yəni. Metodan eləməmişsiniz, o ki metoda var. Metan quizini Verəməmişik. Content eləmişik və praktikasını yapmış. Okey. ayarlamamış, çok sağ olun. Gəlin keçək. Bax, Hə, WordPress. sən gözlə. Okey. Gələk indi WordPress-dən sayt necə qurulur? Deməli, bir saytın qurulması üçün bizə lazım olan əsas faktorlar hosting və domain. Okey. Bu iki nüans bizə lazımdır ki, biz saytımızı quraq. Deməli, hostingi alırıq hostinger.com.tr'dən. Yani siz verdiğiniz hostingdə buradan olacaq. Hə, buradan göstərəcəm. Hostingi bir çox saytdan ala bilərsiniz. Okey. Mən sizə hostingeri məsləhət görürəm. Yəni deyirəm, hostingerdən yaxşı saytlar da var hosting üçün. Prosta mən buranı məsləhət görürəm, tamam? İlliyi nə qədər vermişdik bura? 55 manat. Əvvəl pulsuz idi. Yox, o mümkündür. Ha, mən vaxtlarında deyəcəkdim. 2015-də 16-da. Yox, onu desmə, bilmirəm. Yəni bu 3 dollar göstərir. Nə üçün ala bilirsən? Şimdi daha mesela Türk insanlar bu tereni gösterdim. Deməli, hostingeri açandan sonra, tamam, əgər ki, hosting almaq istəsəz, deməli, hostingerdə illik 55-65 manatdır, bir illik. Okey. Bir ildən sonra yenə də neyinirsiniz? 65 manat ödəyirsiniz. Bir ildən sonra yenə də 65 manat ödəyirsiniz. Və bir hostingin daxilinə əvvəl 100 dənə olurdu, web-sayt əlavə edə bilərdiniz. İndi 25-ə indiriblər. Gəlin, baxaq burada. Aşağı hissəsində düşdük. Burada bazar var, hostingerin daxilində. Okey. Bazar hissəsinə gəlirsiniz. Burada biz hosting alırıq. Məsəl üçün. Web hosting. Bunun qiymətlərinə baxaq indi. Yani siz verdiğiniz hostingi bir ildən sonra biz dəyişsək, problem yaratmaz. Yox, dəyişiblərsə problem yaratmır. Aha. Burada tək hosting ala bilərsən. Yəni bunun daxilinə bir dənə web-sayt çıxışır. Əgər ki, keçimlə bölüşməyəsinizsə, tək ala bilərsiniz, tamam? Amma mən həmişə məsləhət görərəm ki, premium alasınız. Aralarında böyük qiymət fərqi yoxdur. Zaten bir ildən bir ödəyirsiniz. Əgər ki, hosting zaten mən verəcəmsə, bu şey, bizim kurslar falan, hamısını mən verəcəm. Prosta işdir, nə vaxtsa hosting almaqsınız, yəni buradan alın, onu izah edirəm. Əvvəllər bu hosting, premium web hostingin daxilinə 100 dənə web-sayt əlavə eləmək olurdu. İndi yeniləyiblər. Yəni biznes edəsi 100 dənə olunur. Əvvəl premiumda 100 dənə olurdu. İndi 25 dənə web-sayt əlavə eləmək olur.
Ondan sonra siz buradan tutarmışı aldıq. Məsəl üçün bunu 1 illik alıram məsəl üçün. Nə qədər qiymətdir? 2159. Ha, çilli oldu. 1199. O da nə qədər eləyir? 1199. 53 manat. Ha, təxminən. Okey. 53 manat, 53 manat. Yəni hər bir ildən bir 53 manat ödəyərək bu hostingi əldə saxlaya bilərsiniz. Okey? Ayda bir də. İldə, bir ildə. Bəli. Niye bir ayda birlikte babadır? Necə? Orada mesela İndirim edirlər. Axşam bazarıdır. Bir aylıq. bir aylık birlikte nasıl babadır? Bir aylıq nə qədərdir ki? Yok. Orada aylık 99'dan hesaplayın ona göre. 269. Hizmet şube. 12 manat. yazılı bir website. Mənim zəkayı açdığını bilirsiniz nədir? Toplamda oxunur. Sən nə toplusu 20 euro ərzada qoyun benim. 24 ayət qoydum. Ha, 2160 lira oldu gördün. Abi, Ayı 89 Ha. lira. Hə, necə? Ahmet Arif. Yazılı bir website 25, yani 25 website koşabilirim. Ha. Hə, yəni bir hostingin daxilinə 25 dənə web sayt qoşa bilər. Məsələn, hosting aldın, İrşad orada, Kontakton, Bakır, hamısını bir hostingə bağlaya bilərsən, okey? İndi burada nədir məsələ? Gəlin onu bir də izah eləyim. Elə düşünün ki, hosting bir kökdür, ağacın köküdür, tamam. Və ağacın da budaqları hostingə qoşulan web saytlardır. Okey? Bir də server gedir. Sizin bəli, bəli, bəli. Yəni sizin web saytınız söykəndiyi bir yer olmalı, tamam. O da sizin serveriniz, yəni sizin hostinginizdir. Və burada bir məqam da var. Hostingi zəif yerdən alanda sürəti zəif olur. Keyfiyyətsiz hosting həmişə web saytı dəncidir, gec açır, tamam. Ona görə hostingə çalışın ki, yaxşı yerdən alın. Tutalım ki, mən burada hosting aldım. Bunlar biznes mail də verilməli. Hə, verir, bəli. Neçədən? Bir dənə şəfərəmizə verilməlidir. Yani bu 69 TL yani. Hazır. Necə? Yoksa mesela 4 illik köprü 69 TL'den de sen 4 lirasında her gün sayıyor oradan. Hər bir ildən bir, bəli. İlla Bəli. Yox, məncə hə. Deməli, bu verməlidir bir dənə domain biznes, e-mail. Burada bir yazıdır. Mən kodunu buradan aldım. Deməli, tutalım ki, bu hostingi aldım. Vitaminlərdən hamısını. Vitamini hamısı hostingerdir. Alternativ nəsə sayt var mənim? Yox, mən ancaq hostingerdən alıram. 25 dən verir. Bu var, hosting sayt necə? Hosting saytları çoxdur. Mən ancaq hostingerdən alıram. Okey, tutalım ki, bax, 2 dənə mənim hostingim var, okey? Birində 24 dənə web sayt var, birində 6 dənə web sayt var, tamam? Bu hissəsini özün ancaq ən vacib saytları məsəl üçün bura qoymuşam. Bu hissəsində də ancaq tələbələrin saytlarıdır, okey? İndi normalda hostingin vaxtı çatanda, bir ilin vaxtı çatanda, misal üçün, biz ödəniş eləmirik. Niyə? Çünki bura bağlı olan müştərinin də saytı var. Yəni, bir il vaxt çatanda Elatus 65 manat ödəyir bizə ki, bizim hostingimizi yenilə. Və o hostinglərin də içində bizim də sayt yenilənir. Ondan sonra, yəni onu demək istəyirəm ki, hosting almaq elə bir şey deyil. Tamam? Bir dənə müştəri tapsa saytla bağlı vəssalam. Ondan sonra əlavə olaraq vaxtı çatdığı ödənişin Neta Group bir atır, Elatus bir atır, Kasp bir atır, Trendfold bir atır, okey? Hamısı 5-6 demə müştəri atır. 600 Getdik dən. onu, hə. Mən gündən ildə mənim kimdən götürmüşsün? Nəyi? Hamısında. 6 dənə şot, 6 dənə Ha. hansı şirkətə şot? Yox, bir dənəsini almışam özüm və hamısını bura qoşmuşam. İndi vaxtları çatanda eləsi bir vaxtda da ödəniş eləyirlər ki, hostingin O vaxtı. ayarlı olacaq. Yox, illikdir bu illik. Növbədə kim deməli? Növbədə deyim nəsə, Elatus. Növbədə Elatus. O yaxşı deməli, mən nə edirdim? Pulunu alırdım hostingində. Bir də hosting səhifəsi var idi. O pulsuz server verdi vəbşi. Hosting server də olur axı. Bu yiyir. Server aldım, mən pulu yirdim. Elə gedirdi özüm öyle. Hə. Yəni bir dənə müştəri tapsa saytla bağlı, ona görə hosting sizdə pulsuz olacaq həmişə. Burada da tələbələrin saytlarıdır ki, hansı ki, kimsə öz saytını... Götürsün. Hə, o da bir tələbənin saytıdır. Nə? Hə, Barcelona fanatı yox, manyak idi Barcelona. Yox, da online səhv eləmirəmsə, nöqtə online hə. Yani onlar kapısına sardı.
Necə? Online profesyonel sayılır. Onlayn nə? Profesyonel Ha, sayılır. yox, onlayn professional sayılmır, amma məşq eləmək üçün onlayn ola bilərsən. Niyə? İndi göstərəcəm. Onlayn olan saytlar domenlər çox ucuzdur. Okey? Məşq eləmək üçün onu ala bilərsiniz. Hər öz domenini alır. Sırf öyrənmək üçün də, öyrənmək xarakterli. Ha, öyrəndən sonra keçirlər hamısı peşəkar veb saytlarını qurmağa. Yoxsa ki, Free.com-dan pulsuz alsınlar, bəli. Nədir? Free.com-dan pulsuz domen alsınlar. Amma bilmirəm. Pulsuz domen alıb bilsə kömək edə bilər sizə. Pulsuz deyəndə 1 manat da onlayn, 1 manat. Okey. Bu mənim hostingim. Aldım hostingi, tutalım 2 dənə hosting almışım. İkisi də gəlib düşüb bura. Tamam. İndi növbəti işim nədir? Domen almaq. Yəni ad almaq. Ad almaq üçün əgər .az almaq istəyirəm, zaten bunu demişdik, onlayn azdan alırıq. Və yaxud .com-la da almaq istəyirəm, ya Godaddy-dən ya da ki, name, bu ikisindən birindən də domen ala bilərsiniz. .com, .online, nə bilim, və s. Onların az bəhs edirlər bizə Azərbaycan. ha, bəli, onların .com'dur, .online'dır və ya başqa az olmayan başqa nə varsa, hamısı Godaddy-də var. Bir dənə .az, online.azdadır. Tamam? Com alsın təmsil yoxsa? Necə? Com alsın yaxşı yoxsa? Com yaxşıdır, com. Amma belə də əgər yerli bazarı təmsil edirsənsə, o .az. Yəni böyük şirkətsənsə, bir agentliksənsə falan bu azdan daha yaxşıdır. Bəs Amma yoxsa öz saytlardan zəka.com daha yaxşıdır məsələn. xaricilərlə işləyən yerli şirkətlərini yoxsa Xaricilərlə işləyən yerli şirkətlər. misal üçün turizm şirkəti bu adam xaricilərlə işləyir. Ha, turizm şirkətdən sonrası .com olur. Burada onlayn nazda bir çox turizm şirkətdən sonra .com var. Onlayn nazda bir çox domenləri alıb sata da bilər. Zaten bunu ilk dərsimdə danışmışdım. Tamam? Məsələn, bürclər.az, atəşgah.az, daşınma.az, digitalist.az və s. Digital.az da bu qrupdadır. Görə onlar nə ediblər? Bunlar belə bir şey nə edib burada. Nə deyirsiniz? Aha. Burada da domenləri alıb baha qiymətə sata bilərsiniz. Və yaxud da ki, X bir domen almaq istəyirsə, gəlib bura yaza bilərsiniz. Məsəl üçün, bir də domen deyəni tez baxaq. Ən bahalı domen nədir ki? Ən bahalı, bilmirəm. Nömrələr məsələn bilirik də 055, 555. Bildim, domen bilmirəm. Bir də ki, Avtostore idi, səfərimizə 10.000 idi. Ona yox, ona baxa 100%'dır, bu mən bilmirəm. Niyə də? Niyə bahalıdır? Niyə o qədər pul verəsən? Asal sözə görə, Şirkətin adı azaltıldı, sonradan gəlib azaltılır almaq onun istəyir. .online almaq üçün buradan ala bilərsiniz. Məsəl üçün, zəkar.online. Zəkar sən bunu alamayasın, baxaymış. Bax, necə? $1 Ha, bu nədir? Zəkar. Baxın, nasıl var? Zəkalar. Nə yazdım? Zəkar soyadı nədir? Nəzət bilir, amma nazat bilir. Ondan yox, zəkar yazına eyni yazsan, ayna yazırsan. Zakar. İngilisində aynı. Zəkar, $1 zəkar. $1 verəsən, 1 manat 70 qəpik. Yox, almam da. Yəni özün almağını özün alarsın, mən almam. Prosta koşmağına hostingi Şirkətlər 65 manat olub, bizdə nə olar ki $1 versən? hostingi də bura qoşacaq. Okey, Godaddy-dən zaten almağı bilirsiniz, mən yəqin ki bilirsiniz elə. Səbətə ala bilirsiniz, göstərim o yolu. Səbətə atdım, davam edirəm. Aha, gəldim bu işə. Burada sizə Godaddy özü təkliflər verəcək. Sarşon təklifləri şeyləmir, götürmür. Məsələn, deyir, əlavə olaraq sənin domenin qorunmasını eləyə bilərik. İldə $12 deyirəm, yox, istəmirəm, soxsun. Domen nədir ki, onu qoyursan da. Aha, burada nə təklif verir? Ha, yox, heç zərərə gəlmir. Ha, o zaten WordPress olanda öz avtomatik olur. Nə? Yes, olur. HTTPC, axırda söyləyim. Sertifikatını yerləşdirməkdən də. Bəli. Ondan sonra davam edirəm. Bəli. Ha, Bir cür var da, bax bu. HTTP, bir də var HTTPS. Onu desin demişdim səfərisin, Murat, bax. HTTPC görsəm. Aha, onu bilmirəm. Burada S olanda sayt güvənli olur. O demək. Təhlükəsiz. Bəli. Ha, burada S olmayan saytlarda öz məlumatlarınızı paylaşmayın məsəl üçün. Ondan sonra dil 5 illik deyirəm, yox, 1 illik almaq istəyirəm. Bir də göz, ha, şu. Vəssalam şu. 1 illik nə qədər?
1 dollar. Buradan da necə? Alıştır. Yox, almıram. Göstərirəm. Mənim halımda da. Göstərirəm ki, bir dənə bunu kliklərsəz bəs sonra. Kartdan pul çıxacaq. Yəni qeydiyyatdan keçmək istəmirəm burada. İstəyirik, biz Google edirik. Bir Google'dan qeydiyyatdan keçir. Çox başarılı. Bizimkilərdə ona görə başarılı. Amma Google bu şey koddadır da falan bir dənə biz Google edirsiniz bəs sonra. Google'dan keçmiş olursunuz. Demək dediyim kimi, o nöqtə online alın, ucuzdur, tamam. Öyrənin, eləyin, hər şeyi qarışdırın. Web saytı nə günə salın, dizaynları aşağı salın, yuxarı, sola sağ optionda rəngli aləmi vurun bir-birinə. Öyrəndən sonra bir dənə özünüzə görə peşəkar web sayt qura bilərsiniz. Host yox, bax, bir də nə var? İndi yadıma düşdü. Hosting alanda bəzən bəli, hostingerin özü sizə deyir, mən sənə pulsuz domain verirəm. Bax, gözünü göstərdim. Bazara gəldi, hostingə gəldi, hosting alırıq. Baxın, deyir ki, əgər premium alsan var burada. Var idi. Ha? Şeye düşün. Ha, baxın, tapdım. Bəli, ücretsiz domain. Deyir, əgər sən buradan bu hostingi alsan, mən sənə bir dənə də domain pulsuz verirəm. Okey? Hə, hər hansı birini. Ondan sonra və yaxud da ki, fərqli bəriyərdən ala bilərsən. Birini hostingerdən, birini də online.azdan. Verib sizə. Hə, vermişdi. Komla yoxsa? Deyəsən tek onunla aldım, yoxsa yox. Nəyəsə xəşt şeylərdən onu bilmədim. Ondan sonra domain də aldıq tutalım ki. Tamam, tutalım ki, nə bilim atıram. Bu online.azın domaini aldım. İndi əsas məsələmiz nədir? Hosting aldıq, domain aldıq, okey. İndi nə etməliyik? Domainlə hostingi bir-birinə bağlamalıyıq, birləşdirməliyik, tamam. Birləşdirmək üçün nə edirik? Hansı addımlar atırıq? Deməli, aldığımız hostingə gəlirik. Ana səhifəyə gəldik. Bir şey soruşmaq Aha. istəyirəm. Hosting vermək prosesi çox uzun olur. Bizə indi domain var. Bir dənə bassaq bizə domain gəlir, yoxsa necə? Hə, qısadır, azdır. Qısaca verə bilərsiniz, mən sizin göstərir, tətbiq edeyim. Domain var hazır. İndi bir şey eləyəcəm, göstərəm elə onu. Hə? Hə. Tamam. Deməli, bu mənim aldığım hostinglərdir, 2 dənə. Okey. Gəlirəm tutalım ki, bu hostingə bir dənə sayt əlavə eləmək istəyirəm. Məsəl üçün. Gəlirəm elə hostingimin özünə. Burada hostingi nə var? İdarə eləmək var. Tamam. Kliklədim bura. Məsələn, belə bir şey açsın. Tamam. Və buradan da hostingə keçirəm. Keçdim hostingə. İndi belə bir şey var. Hər hosting, X bir yerdən hosting almışsınız. Hosting yeri ola bilər və ya X bir saytdan hosting almışsınız. Tamam. Hər bir hostingin özünün DNS kodları var. DNS kodları. Baxın, belə yazılır. Domain name server. Bəli, bax, belə kodları var. Okey. 2 dənə kod olur belə. Çox da 4 dənə var, amma 2 dənə normalda kod olur bu cür. DNS kodlardır. Və domaində almışıq axı biz, tamam. Hostingdən alıb. Hə. Sonra biz baxa bilmirik. Yox, hələ var axı. Yox, qurtarmayıb gedir. Aha, hələ 9 dəqiqəsi var. Deməli, hostingin DNS kodları var. Və biz də ayrıca nə almışıq? Domain də almışıq. Domainin də özünün DNS yeri var. Okey. Deməli, bəli, hostingin DNS kodu var, domainin də kodu yoxdur, prosta DNS yeri var, yeri boşdur misal üçün, tamam, elə düşünün. Biz nə edirik? Hostingin kodunu, DNS kodunu götürür, yordunu hara aparır, domainin DNS yerinə aparır. Vəssalam, tutar getdi. İndi gəlin eləyək. Mən gəldim, dediyim kimi, hostingi idarə eləməyə gəldim və burada baxın, hostingin 2 dənə nəyi var? DNS kodları var, tamam. Gəlirəm bu DNS kodun birincisini kopyalayıram. Gedirəm domain aldığım yerə. Gəlirəm məsələn online aza. Tutalım ki, ATŞ-a bağlamaq istəyirəm, məsəl üçün, okey. Gəlirəm, baxın, zaten elə sağ tərəfdə xüsusiyyətlər var. Bax, birincinin adına baxın, DNS server. Okey, həmin bayaqki DNS kodun, elə burada da var. Kliklədim bura, birinciyə yerləri boşdur. Bizim məqsədimiz hostingdə olan DNS kodları bu boş yerlərə yapışdırmaq. Birini buraya yapışdırıram. O birisini də gəlirəm, kopyalayıram. Harada dört? Yəni, bu IP adresindən nə? Necə? O mərkəzdə IP adresindən. İzah eləyim Ali. Bilməm. Ünal bir şey izah eləsin, mən bilməm. Mən elə bir domain nədir? Necə ki biz mobil nömrələri, telefon nömrələrin telefonda kontaktda əlavə eləyirəm. Misal üçün, mən müəllimin nömrəsini əlavə eləyirəm, Kənan müəllim. Çünki nömrəni ətraflı əzbərləməyə nə
bax itirmək istəmirəm. DNS elə bir şeydir. Hər IP domendə həmin şeydir. Hər IP adresini bir adıdır. Necə ki biz mobil nömrəni kontakta əlavə edəndə Kənan yazırıqsa, IP adresi də domeyndən əlavə edilir. İndi o domain Misal üçün, sən o mötərizədəki IP adresini Google-da axtarışa vursan, sayt çıxacaq. Ondan sonra domeində növləri var da, second level var, birinci dərəcə, ikinci dərəcə, üçüncü dərəcə domenlər var. Və yaxud da ki, subdomain var. Necə ki, ABB-in vakansiyaları olan live.abb.az var. Orada live subdomain gedir. Okey. DNS-ə nə ehtiyac var orada? Bəli. Nə üçün 2 dənə qoymağınız? Hostingin DNS kodları da 2 dənə bizə verib, biz də 2-sini kopyalayıb Hər bir qoyuyoruz. domain üçün 2 dənə kod verilir. Bəli. Bizə 2 dənə kod verir ki, bu 2 apar yapış. Mən də gəldim ikisini də hərəsini server 1-ə və server 2-yə yapışdırdım. Bir də booking.com yazdım. Bunu siz yazmısınız? Yox, hostingin özü verir, bəli. Random bir Ola bilər, şey hə, belə bilər. Bağlamaq da bir. Aha. Vəssalam, mən bunu yaddaşa verdim, tutalım ki, yaddaşa ver. İndi, online azda yaddaşa verəndə 99 belə error gəlir. Okey. Amma bu o demək deyil ki, error verdi. Çünki bizimkilər zaten online az bizimkilər yığıb deyə bu qəbul edildi deməkdir. Okey. Online azı budur. Nə vaxt ki, domain qəbul qoşanda həmişə error verir. Amma qəbul olur. Yeniləyirəm saytı. Gəlirəm Ateşşahın DNS serverinə baxıram, görürəm ki, ikisi də buradadır. Vəssalam. İndi gəlirəm, hostinglə domaini bağladım. Okay? Bir-birinə bağladım. İndi gəlirəm, WordPress-imi qururam artıq. Gəlirəm, yenə də hostingimin yerinə, hansı ki, 2 dənə hosting almışdım burada. Tutalım ki, bu sayta bağlayıram WordPress-imi. Okay? Deməli, hostingi yönədirəm. Burada website olmalı. Web sitəsindən. Website əlavə edirəm. Bir dəqiqə dostum, mən səhv edirəm. Bir dəqiqə. Bəlkə WordPress-i var, ona görə göstərim. Yox. Hə, tapdım. Sol tərəfdə website var, okey. Buradan bütün saytlara gəlirik. Tamam, bu mənim hal-hazırda olduğum bütün saytlardır. Və məsələn, deyir bu hostingində bu saytlar var. Bu hostingində də bu saytlar var. Okey. İndi gəlirəm, mən deyirəm, bu hostingi mən bir dənə sayt əlavə etmək istəyirəm. Gəlirəm, zaten bax, bunun üstündə var, sayt əlavə et. Kliklədim bura. WordPress quracam saytıma. Aha, indi bu hissə nədir? Bu hissə. Sən WordPress-ə daxil olanda login və kod hissədir. Məsəl üçün, tutalım ki, mən koduna daxil oluram. Admin panel. Bəli, admin panel. Okey. Koduna daxil olanda baxın, hər bir ümumiyyətlə WordPress saytı daxil olanda həmin WordPress saytının domainini yazırsınız, sonra slash qoyursunuz, wp-admin yazırsınız, atır sizi login parolə. Və burada kullanıcı adım deyir, budur, parolüm də budur. Okey. İndi həmin onları burada təyin edirəm. Deyirəm, kullanıcı adımı Gmail-imdir, parolüm də ki, məsəl üçün budur. Yox, olmadı. 8 dənə. O mənim bir albümünün elə görünmək təhlükəlidir. Bilirəm, hə, WordPress-də bəzən dəyişirlər onu. Biz nəyə görə? Çünki hər WordPress keçdikdə, yəni yeni versiyası gəldikcə Hə, bilirəm. köhnə versiyanı exploit olur, zərər verirsə girir versiyanı oradan tapır, həmin o exploitdən istifadə edib saytə silir. Ya sayt silinmir, sayt qapısı şey olur. Təhlükəsizlik baxımından hə. WP admində qalması şey deyil. Pul var da onu dəyişir. Məntiqli deyil. Bizən dəyişiblər, çoxları dəyişir. Okey. Biz burada loginimizi yazdıq, parolimizi yazdıq, admin panelimizin davam edirik. Davam elədik. İndi burada sənə özü şablonlar önərir ki, web saytını bu şablonlardan birində qura bilərsən. Mən deyirəm ki, yox, istəmirəm. Başqa boş bir şey oluşdur, özüm sonra əlavə edəcəm şablonları.
Bu isə də deyir domain bir. Domainimiz də nə idi? Yox, belə idi elə. Domainimi də yazdım burada. Aha, düz yazdım da. Aha. Davam edirəm, WordPress-i artıq yükləyirəm. Çox WordPress yüklənir. Mən də çətin deyil. Asan mı? Bir dəfə də prosta gələr, ya recordinga baxasınız, ya da bir dəfə özünüz nəyisə eləyəsiniz və salam. Bundan belə hazırlayıb satmaq da olur. Məsələn. Ha, biz elə edirik. Mən misal eləyirəm yəni. Hazırlayıram, satıram, məsəl üçün eləyirəm. Elə Website kurmuştu. yox. Baxın, aldığın hostingdə. Bir hostingdə 25 dənə website qura bilərsən. Premium. Hədiyyə də verdiyin mən məsələn bir illik hədiyyə hosting falan qoyuyorum. Ha, bəli. Olsa elə eləyirlər. İndi burada Arif, elə hə. Arifin dediyi məqamda olur ki, yığıb sata bilərsiniz. Necə? Məsəl üçün, bu mənim websaytım açıldı. Bu da mənim WordPress-im. Okay? İndi biz zaten demişdik temaları hardan alırdıq? O məndə yazıram. Command deyirsən. O Yox. axtardım. Website üçün temanı hardan Hazır template hardan template'lər var. Bəli. 30 dollara da. Ha, Adı nə idi? mən də sizə soruşdum. Ha, bu nə idi? Supervisor. Yox, o ayrı. Ben keçən dərsdə danışmışdım bunları. Ben keçən dərsdə Bir- bir müddətdən sonra qoşuldum. Ona görə bəzi şeylər- Danışmışlar, elə bir dedim. Muradda da şey var. Ha. Sual bilməyən deyir ki, mən o dərsdə yox qoydum. Gəlmədim. Ya Murad, bu dərs lap şeydə danışmışdıq. Bəli. Hamı var idi yadıma gəldi. Düzdür, Arif yox idi, Nərmin yox idi, amma hamı var idi. Hamı oldu. WordPress-dən girib almırdı. WordPress-dən girirsən şablon alırsın. Yox. Özündə bir dənəsini istifadə edir. Envato. Hə, Envato'dan, bəli. Unutmuşsunuz ki. Envato marketdən siz nə edə bilərsiniz? Hazır şablonlar alıb onun üzərində bir dənə biraz dəyişib müştəriyə sata bilərsiniz. Biz misal üçün elə edirik. Gəlirik bura, atıram. Bax bu sayt məsəl üçün, düzdürmü? Bunu təzə qurmuşuq. Harca bunu qurmağa 150 manat xərcimi satdıq, misal üçün 1300 manata. 1200 ya 1300 manat belə bir şey satdıq. Mən nə edim? Gəldik, misal müştəri bir də yığdı ki, qardaş, mən saat məhsullarım var, onunla bağlı sayt qurmaq istəyirəm, tamam? Biz də dedik ki, okey, sayt qurmaq istəyirəm, tamam. Gəlirik, bura bir dənə yazıram e-watch. Şu. Bax, elə görürsün, bu xanımın şəklinə baxın, burada da var. Elə bu template aldıq. Live Preview 39 dolar. Aldıq bunu, Live Preview də eləyə bilərsiniz ki, aldığım template necə görsənəcək, tamam? Yəni, sual verin. Aha. Bunu eynisini Canva-dan mümkün deyil. Yox, Canva yox. Canva-da sən dizayn, şəkil hazırlayırsan. Hə. Yes. Bu isə mən Oradan tak. $1 13 dolar oldu. Bəli. Yok karşı. $1 istersen. Karşılıklı. Öncə qarşı deyil, qarşıdır. Nə? Ümumiyyətlə bu var. Aslında bu kirli. Mən də tanış deyil ona görə, hə? Okey. Bax, gəlirsən bura, Envato Market, düzdürmü? Birinci daxil oldu. Bax, sən hal-hazırda Elements Envato'dasan. Tamam. Ən futura düşürsən aşağıya. Bax, burada Envato Market var. Bizim məqsədimiz marketə girmək. Tamam. Marketə kliklədim, bəsəlam. Burada görə istədiyin sektoral, scarf, vitamin, vakansiya yaza bilərsən qısacası. Vakansiya saytları qur. Onunla bütün nə qədər vakansiya saytı var, qura bilərsən burada. Bax, bu cür görsənəcək, vakansiyaları bir-bir hamısı və s. Ondan sonra biz WordPress-imizi qurandan sonra haradaydıq? Hostingdən təzədən girib baxa bilərik. Mənim web saytım bura düşübmü, yoxsa düşməyibmi? bir şey soruşa bilərəm. Aha. Hosting yerdə qeydiyyatdan keçib domen alırıq. O aldığımız hesab var. Daha doğrusu domenlə aldığımız hesab var. Giriş elədiyimiz. Şərt o hesabına WordPress-i qeydiyyatdan yoxsa fərqli ola bilər. Yox, fərqli ola bilər. Məsələn, siz nəsibov@gmail.com-dan burada hosting yerdə qeydiyyatdan keçirsiniz. Amma WordPress-də kənar.nəsibov. Ha, ola bilər. Fərqi yox. Aha. İndi mən baxın. Yan boyan.
Ayrı da yermiş bu arada. Sen Evet. Fashion yazan mesela. Şey, Bunlar demo versiyadır. O bəlkə göstərdiyi yer demo versiyadır. bu ama farklı değil. Yani bu O da deyir, mən sən ana səhifəni bu cürdə təklif edirəm, bu cürdə təklif edirəm. Sən hansısını seçə bilərsən kartı quraşdıranda. Sən bunun option Var idi, ham dizaynın hamısını alırsan alanda. Hansını seçsən onda. Hamısını seçsən onda ola bilər. Və pulsuz var zaten WordPress daxilində. Okey. İndi baxın, burada bayaq 24 dənə web sayt idi. İndi oldu 25 dənə web sayt. Yəni ki, mən bayaq aldığım web saytda gəldi düşdü bu hissəyə. Bitir qutardın da deyəsən. Zaten burada çıxanlar var, işləməyənlər var, çoxdur. Onları çıxardım, sizlərə qaba edəcəm. Okey, bu oldu mənim domainim, hansı ki WordPress-ə əlavə hostingimi əlavə elədim. WordPress-ə buradan da keçid eləyə bilərsiniz, baxın. Buradan da belə WordPress-ə keçid eləyə bilərsiniz. Atəşah.az. Hal-hazırda, deməli, mənim saytım, mən necə açılır ona baxaq. Gəlin buradan Atəşah klikləyirəm və yaxud da istəsə elə burada da Atəşah yaza bilər. Atəşah.com yox, .az. Hal-hazırda saytım bucurdur. Okey? Hal-hazırda bəli, mənim Atəşah.az saytım bucurdur. İndi mən deyirəm ki, bu saytı biraz düzəltmək lazımdır. Nə edirəm? Buradan çıxın. Aha. Deməli, WordPress-in özünün pulsuz template var. WordPress-in daxilində templatelər çoxdur, pulsuz. Tamam, en qədər template var. Nə qədər sizin template var? Hər sahəyə uyğun. Amma onun 99% işləmir. Niyə işləmir? Ümumiyyətlə, bu sol tərəf WordPress-in admin panelidir. Okey? Bütün saytınızı burada idarə edəcəksiniz. Mən template qurmaq üçün gəlirəm aşağıda görünüm hissəsinə. Tamam, görünüm zaten bildiyimiz görünüm. Yəni görürsən də, tamam, template baxırsan. Görünüm hissəsindən gəlirəm temalara. Aha. İndi nə edirəm? Yeni bir template yükləyirəm. Template və yaxud tema, eyni şeydir, tamam? Yeni bir template yükləyirəm. Kliklədim template-ə. Aha, baxın burada nə qədər templatelər var, görürsünüz? Hamısı free-dir. Necə işləmir? Yarısı açır, yarısı açmır. Biraz qəribə açır, tamam? Belə şeylər olur WordPress-in pulsuz saytı. Niyə? Bəli, niyə olur? Yes. WordPress yenilənir. Yeni versiyaya keçir. Necəsə iPhone yenilənir. iPhone 18 iOS, bəli, iPhone 18.2 iOS update olunur, tamam? Eynilə WordPress də yenilənir. Və WordPress yenilənəndə WordPress-in daxilində olan bu templatelər qalır köhnə versiyada. Tamam? Bu templatelər yenilənmir, qalır köhnə versiyada. Yəni yox, bir dəfə düzəltsən məsələn, okey? Tutaq ki, bunu yüklədi, məsəl üçün. Hər şey normal açdı, amma bəzi yerlər tam açmır da, qırıq-qırıq açır. Onları düzəldə bilərsən yenə də, o heç, o sorun deyil. Amma bir də var ki, elə templatelər var ki, full açır, heç bir qırıntı olmur. Tamam? Aha, indi mən bir dənə burada template var ki, pulsuz olan. O daim işləyir. WordPress-lə bir yerdə yenilənir. Okey? O template'in də adı Astra-dır. Bax, bu template yükləyib, üzərində istədiyiniz dəyişikliyi eləyə bilərsiniz. Və yaxud Kodum da bunda yazılır. yox, kodunu almışam. Envator'dan almışdım, bəli. O tipli şey ama bundan yığmaq. Yığmaq mümkündür, bəli. Bax, bununla yükləyib bir qəşəng saytlar yığanlar var, okey? Yəni fərqi nə ola bilər? Məsələn, mən istəyirəm marketinq xidməti. Baxın yeri. Heç bir fərqləri ola bilər. Templatelər bəzilərində funksiyonlar çox ola bilər, məsəl üçün, tamam? Yəni də, burada yəni də hər şey eləyə bilərsən. Blog saytı qura bilərsən falan. Mənim dizayn onu xoşuma gəlmişdi. Və bir də özümün də axotu yox idi da. Saytdan sıfırdan sayt qurum, düzəldim eləyim. Bir də hazır aldım, sonra quraşdırdım, qutarı getdi. Burada Envator'da kimi şey olur. Burada gəlib bir də nələrsə əlavə edəsən. Envator'da məsəl üçün, tutalım ki, mən bunu almışam, düzdürmü? Bu banner burada hazırdır. Görürsən, hazır yeri var idi bunun. Bir də var ki, sən o saytı quraşdırmaq üçün özün quraşdırmalısan ora. Tamam? WordPress özün quraşdır. Yəni vaxt yetişir də. Biraz yəni vaxt alır. Yox, bir dəfə alırsan, qutarı getdi template-i. Aha. Göstərəcəm. Ya, göstərəcəm. Aha, bu mənim template'imdir. İşdir. Hər hansı bir web sayta girirsiniz, tamam. Görürsünüz ki, Webalizer'dir. Webalizer nəyi göstərdi bizə? Misal üçün də Gözü demə. Webalizer nəyi göstərdi? Taglərdən gedir, extensionlara gedir. Bu Webalizer nəyi bildim. Göstərəm bir daha şeyini mənim. Bax bu. Yox, göstərmirəm. Ya Webalizer opsiyansıdır burada. Yaxşı belə gəlir. Ben
Bu, Görmüşəm. Böyle bir şey yok. bu da mənim şeydir. Yok. Sonraki. Ha. Yaxşı, nəyi göstərir bu? Ben yalan söylüyorum. Pikselləri həm də göstərir deyil, bilmirəm. Ben tekrar zaten atarım. Doğru. Təqlər nə təqi? Nə təqi? So recordinglərə baxın. Recordinglərə baxın, təkrar edin. Vapulizer'dan biz saytın hansı dildə yığılır? Yes, biz baxırıq ki, bu sayt harda yığılıb. Klikləyirəm bura, görürəm ki, nə idi? Kim onu idi? Ha, bax, kim onu dedi? Eşitdin Azər? Şöyle, yaxşı dedi, tamam. Okey. WordPress-də yığılıb mənim saytım, tamam. İndi WordPress olan saytlara, əgər məsəl üçün, tutam ki, X bir adam, mən bu kodunu tanımıram, tamam. Girmişəm bunun saytına, görürəm WordPress-dir və teması çox xoşuma gəlibdir. Okey. Adamla da əlaqəm yoxdur. Mən istəyirəm görüm bu hansı temadan yığılıb. Mən də Gmail template alır. Mən də saytımı burada qurum da, tamam. Gəlirəm həmin sayta daxil oluram, sağ düyməni klikləyirəm, view page source-a daxil oluram. Burada saytın kod hissələrdir, tamam. Burada ancaq bir var yerlərini, başqa heç nə olmayacaq. Ctrl F-i vururam, tamam. Baxın, elə burada hazır yazılıbdır, görürsünüz. Sizdə hazır yazılmayacaq. O biri qrupda izah eləyəndə burada hazır çıxıb. Gəlirəm, buraya yazıram. VP, content, düzəldir. Və salam, bir dənə slash qoyub tema yazıram. Baxın, template'in adı Kevin. Envato'da Kevin. Bəli, Envato'da Kevin demir. Kevin yazsan, bu template çıxacaq. Okey, və yaxud X bir adam, məsəl üçün Ayhan Karamat mənim tanışınız yoxsa yox. Ayhan Karamat. Tanımırsa bunun videolarına baxın, okey. Bunun videolarına baxın, çox izah edici videoları var və çox bəsit şəkildə izah edilir. Tam başa düşəcəksiniz, tamam. Biri var, izah edici videolar, bəziləri qəliz izah edir axıda, terminlərlə filan o. Bu çox bəsit izah edirdi ya, bunu tam rahat başa düşəcəksiniz və çox incə detallarına qədər toxunur. Neysə, Ləmma? Və çox incə detallarına qədər toxunur, tamam. Ona görə bunun saytına daxil olub videolarına falan baxa bilərsiniz. Çox maraqlı mövzular danışır. SEO-dan, nə bilim, hər şeydən, okey. Məsəl üçün, bunun saytında template-ilə baxmaq istəyirsinizsə, yəni də sağ düyməni kliklədir. Bu məndə kitabı da var, sağ rəngli kitabdır da. Mən bu sizin sayta çox oxşuyum, eyni deyil. Yox, eyni deyil, oxşuyur, hə bilirəm. Ya təkcə teması da yaza bilərsiniz bura. Baxın, adı nədir? Yes. Template-in adı budur, tamam. Yəni, belə template-lərə baxa bilərsiniz. Ondan sonra gəlirəm WordPress-ə təzədən. İndi mən bu Astra'nı da yükləyə bilərəm, qura bilərəm daha doğrusu, tamam. Əgər Envato'dan template almışamsa, Kevin-i aldım, tamam. Kevin-i alanda və yaxud X bir template alanda, tamam, almaq üçün gəlirəm bunu alıram, misal üçün. İndi burada aldığım var, onu da göstərəcəm. Aha. Add to cart eləyirəm və salam, $20 ödəyirəm, alıram. Okey. Alanda, bax, gəlib ki, download hissəsinə. Bax, bunlar mən almışam, misal üçün, tamam. 3, 4 dən. 4 dən template'dir. Okey. Bunları almışam. Yükləyəndə sizə bir dənə zip fayl verir. Mən bunu bu dəqiqə download eləsəm, 1 saat yox, tez yüklənir, amma zip fayl yüklənir bir dənə kompüter bizə. Tamam. Sonra gəlirsən WordPress-ə. Yuxarıda tema yüklə var. Gördünüz? Birbaşa zip, yox, birbaşa ilə zipi tulladım bura. Yox. Sonra web saytı burada klikləyirsən, kur işarəsini, aktiv eləmə işarəsini. Və salam, web saytı yükləndi WordPress-ə. Bir dənə sizin işiniz qalır. Logosunu dəyişmək, rənglərini dəyişmək, üzərində sözləri, hərfləri, fontu, hər bir şey. Okey. Əsas o ki, web saytı qurursunuz. Eyni web saytı istifadə edirlər. Amma zaten orada bir şey istifadə edəndə rənglər dəyişir, yerlər dəyişir. Məsəl üçün, hər şey dəyişir deyə heç bir oxşarlıq olmur. Niyə deyirəm? Bir məsələn deyirəm də, mən istəyirəm ki, bir formada yazım, bu adamı tapır, həmin adamdan onun 100 manatdır, buna ki 50 manat verirəm, bunu verirəm, elə eləmək mümkündür. Yox, elə niyə edirsən ki, zaten? Orada 100 manat verməkdənsə adamdan 50 manat alırsan. Eləmək olar, o da maraq fikirdir, eləmək olar. O da mənim eləmək olar, Mənim çalışdığım şirkətdə hal-hazırda aktiv WordPress-də yığılmış web səhifə var. Hamı yenidən WordPress-i yığıb, IT şöbəsinə nə bildirməliyəm ki, mənə
hostinqə bağlamağa görə icazə, hostinqə WordPress-i bağlamağa görə icazə versin. Məsələn, aktiv qrup Elə özüm imanı belə tam o necə deyirsənsə, onlar onlara da özləri eləyəcək. Çünki onların da icazə verdiyi admin paneli sizə demişdim. Yəni, tərcümə eləmək olmur. Dünən web-saytı o WordPress-i keçirtmək istəyirəm. WordPress-ə də olsun. Hə. Prosta hal-hazırda onların bizdə olan mənə verdiyi admin paneli girirəm, səhifə eləmək istəyirəm, loqalar vermək istəyirəm. Bəlkə WordPress-in dilini dəyişəsən. Dilini dəyişən onlarda var mənim. Onu bilmirəm. Onu bilmirəm. Sizə bu sualım var idi. Ha, siz domenləri alırsınız. Kim bu domeni alan kimi şəxsi mənə göndərir. Tamam ki, hosting özüm bağlayıram. Deyəcəm ki, aktivdir. Gir nə istəyirsən elə web saytında. Mən göndərirəm də ondan sizə. Göndər. Belə hosting vermək. Sonra verərsiniz. Yəqin ki, bu gün axşam verə bilərəm ancaq. Ben size gösterdim da ben de şey diyor, 10 dolar. Deyirəm də, mən də bayaq dediyim şey oldu. 6 dolar yaxşıdır. 6 dolar. Axşam bazarı. Allah bilərsən, nöqtə online alsa, öyrəndən sonra oradan alarsan da. İndi şey eləmə. Okey. Deməli dostlar, Envato'dan aldığımız templateləri buradan yüklədik. Yuxarıdan, okey. İndi Astra'da isə bu template, Astra'nın üstündə işləyə bilərsiniz. Astra'nı yükləmək üçün daxil olursunuz Astra'ya və yaxud burada birbaşa kur butonuna vura bilərsiniz. Məsələn, mən bunu qurdum. Tutalım ki, və qurandan sonra bir də aktivləşdirmək var. Baxın, burada bir də aktivləşdirmək çıxır, okey. Bir dənə vururam, Astra template'im aktivləşir. Və yaxud özəlləşdir də eləyə bilərsiniz. Misal üçün də, bayaq Ülvi dedi. Buradan fontu dəyişə bilərsiniz, rəngləri dəyişə bilərsiniz, loqonu dəyişə bilərsiniz. Baxın, nə göstərəcəm. Hər şey eləyə bilərsiniz, hər şey. Baxın. Məsəl üçün, mən özəlləşdir eləyəndən sonra burada yayım, nəyisə dəyişəndən sonra ümumiyyətlə yayımlaya da bilərsiniz. Tutaq ki, okey. Nəyisə dəyişib yayımlamayanda o dəyişmiş sayılmır. Tamam. Mənim baxın, aktiv qrup AS WordPress-də yaşayacaqmalıdır. Azərbaycanı... Yox, buradan dəyişmir də. Buradan dəyişmir. Azərbaycana çeyir. Rus qalacaq. Dəqiqə, çalışmıyor. Bu necə? Mənim söhbət oldu da. Sizdə bəlkə baxa-baxa əzbər yedim, attım. Mənə bura lazımdır, bax. Bu ayarlar çıxacaq. Nəyə girdiniz mən? Yox, şurada bir solda, şurada. Şu profildə. Ekranı balacalaştır, belki görsənlik. Yox, az input. Buna görə mən heç bir saytı düzəliş edə bilmirəm. Yox, ayarlar, bu deyil, ayarlar sizin girirsən bura. Bax, Yoxdur, mən... site dili. Mən türkçə qoymuşum, hər şey türkçə. İkonlardan baxın, mən bəlkə... Yox, baxdım. Mən deyirəm, bir dənə o olsa dili dəyişə bilərsən. Məcbur belə edirəm, baxın, mənim Google Translate-lə edirəm. O da yarısını edir, Yarısını yarısını. şikəslər. Olar bilməz. Xoşbəxt element əlavə edir, belə şey. Yox, deməlisən, başqa bir yoxdur. Okey. Biz Astra template-i nə elədik? Yüklədik. Tamam, qurduq. İndi gəlirəm yenə də saytıma baxıram. Yazıram ateşgah.art. Dəqiqə. Niyə belə oldu? Yox, gözləyir ki, özlərinə baxsın, müraciət edirlər. Optimizasiya. Ha, Və bu neçə olur? nə? Dəyişik qiymət, optimizasiya qiyməti. Aklımdası qiyməti. Website optimizasiyasının qiyməti də. Yəni biz bu xidmət haqqı olaraq dəyişik sayta görə qiymət dəyişir. Yoxsa standart isə mən Standartdır. neçə olur o tamam? Nə bilim dəyişir də. O açıq bazardır. Mən deyirəm atıram 200 manat, Məmməd deyir 5000 manat. Açıq bazardır. SEO-nu mən eləyirəm 1000 manata, 7000 manata eləyən də var misal üçün. Eyni şey eləyirik. Açıq bazardır. Kim nə öyrəşir deyir. Aha, baxın hal-hazırda o saytım mənim bu cür açıldı. Okay? Şu, indi mən gəlirəm saytıma təzədən və ya burada yuxarıda özəlləşdir eləyirəm. Okay? Gəlirəm Canva-ya. Qoy Murad da rahat olsun. Murad gəldim Canva-ya. Orada demişdi, sormuşdum necə eləmişsiniz? Demişdi Canva, elə demişəm ki, webin yığılmasını Canva-ya eləmişdim. Gəlirəm buraya yazıram logo. Logo yazım yəni. Ateş. Tapdım mənim. Məndəki köhnə versiyadır. Başlayırdım. Ayarlara girdim. Input adam şəxsi konu var. Hə. Düzəldi dilindi. Yazıram bura. Bir dənə gəlin ad qoyaq özümüzə. Nə qoyaq? DM Deyim. 1.4.
DM nə? 1-4 də mən. 1-4. Aha, yazım DM 1-dir. Bu mənim loqomdur, tamam ki. Bəh, logoya bax. Yazım. Sümbülün mənası nədir? Sümük dedim, zaten. Nədir? Aldım. Otdur. Aptek oldu hemen. Nə var? Yox. Bu mənim loqomdur məsəl üçün. Bunu da qoy ağardım, ürəyimdə qalsın. Tamam. Bunu yükləyirəm. Arka plan şeydir. Nəsədir? Şəkillərin arxa fonu hardan silirdi? Yox, Canva-da silib yükləyəndə arxa fona yüklənmir. Ben onun üstüne bakıyorum. Paylaşa basın müəllim. Paylaşır. Şimdi orada şeydir, indire basın. Ne? Bura? İndire, aha. Orada şeffaf arka plan var ya. Ona basın. Yukarıda PNG de eleyebilirsiniz ama JPG de Yox, PNG eleyebilirsiniz. var. Ha, bunu bilmirdim. Aha, yüklədim. Bu indi arxa fon yoxdur, eləmi? Aha, süper. İndi gəlirəm saytıma. Ayrı yerden kullanıyor. Ha, mən remove-dan edirdim. İndi buradan edirdim. Remove background. Remove background ha, buradayım. Aha, gəlirəm indi saytıma. Özəlləşdir eləyəndən sonra baxın, Astra logosunun üzərində zaten qələmişəm. Loqonu dəyişdir eləyirəm. Buradan öz yaratdığım loqonu seçirəm. Ne o? Bunların hamısı falan SEO-da önəmlidir. Bunları SEO modunda deyəcəyik. Loqonu seçdim, o yüklənsin, davam edir. Üç tane fayl. Nə üçün? O da dedim. O da değil. Üç tane fayl. Ha, yüklənsin, ağzı de görsənmir, onu görürüm. Hayda, bunu mən. Ne ortalayın. Güzel. İki en zor. Aha, logomu qoydum bura. Loqom burada ölçüsünü dəyişə bilərsiniz. Orada da o yer. Logo genişliyim. Görüyorsunuz necə rahatdır bu. Bu təzə gəldi ama. Bu nə bilim. Aha. Şöyle, nə edirəm? Mütləq şəkildə yayınlayıram. Yayınlamasın logo dəyişməyəcək, okey? Yayınladım. Ha, hər dəfə yox. Ola bilər bir səhifədə 15 dənə şey dəyişirsən. Hamısını dəyiş, yekunda amma mütləq Mesela yayınlanır. bakayım sana işleyip kontrol etsin. İndi gələm təzədən saytıma baxıram. Məsələn, loqom gəldi düşdü bura. Okey? Böyle bir saat yok da lazım. Düzden Var, yazıb görə bilərsən. Var. Ateş şahmetli al. Bu da eğer arkadaşlar sınavı yazında girip bunu görebilirler. Sorta yox, ateşşah.az yazında girib görə bilərsən. Yok, şeyde SEO'da çıktı ikinci girdi baktım bu saat sana. Yox, SEO-da çıxmır, SEO-su yoxdur axı hələ. SEO-su yox, prosta domain özünü birbaşa yazıb girə bilərsən. SEO-su yoxdur prosta. Okey, bu da oldu mənim WordPress-im. Burada funksiyonluqlar çoxdur. Məsəl üçün, başqa olaraq özəlləşdir eləyib nə edə? İndi burada bir məqam var. Görürsünüz, burada mənim ana səhifəmdə düzdür. Qoy bunu yeniləyim. Aha. Biri var özəlləşdir, bir də var səhifəni düzənlə. Bunlar nədir? Özəlləşdir eləyəndə hər şey bir dəfəlik dəyişirsiniz başdan. Rəng ola bilər, yazının fontları ola bilər, yazının nədir o? 12, 14, 16 size ola bilər. Ondan sonra button rəngləri ola bilər, başlığın, headerların rəngləri ola bilər. Yəni hər bir şeyi hamısını başdan, bəli, sıfırdan necə qurmaq istərsə özünə uyğun, hamısını özəlləşdirin eləyə bilərsən. Canva onu deməli, Canva şəkildir, bu da web sayt üçündür, tamam. Düzənlədə isə nə edə bilərsən? Şəklini dəyişə bilərsən, bu şəkli götürdün, başqa bir şey qoydun. Nə bilim, bu başlığı sildim, bura yazıram, xoş gəldiniz, məsəl üçün. Yox, özəlləşdirdə ancaq rənglərdir, fontlardır, bu tipli şeylərdir, dizayn baxımlar. Amma sırf elementlərin özünü dəyişmək üçün, bəli, elementlərin özünü dəyişmək üçün sırf səhifəni düzənləməlisən. Ondan sonra ikonları dəyişmək məsələsi, okey? Hamı səhifəni düzənləmək, amma ikonun rəngi özəlləşdirdi, okey? Yəni belə və yaxud ikonun rəngini də səhifənin düzənliyini eləyə bilərsiniz. Aha. Eləyir, eləmir, hə. Hə, eləyə bilərsiniz, bəli. Qoy klikləyə görə. Sayfayı düzənli elədim məsəl üçün, tamam. Hə, bəli. Okey. Sayfayı düzənli elədim. Baxın, burada deyirəm ki, yazıram bura, deyim, digital marketing.
Qrupu. Neyse, bunları özür dilərim aslında vaxt getməsin deyə. Ondan sonra bu isə getdi. İndi gəlin bura məsələn, ikona. Deməli, ikonu necə hərəkətli eləyək? Düzgün. Böyle şey diyeyim. İkonlara hardan baxa bilərsiniz? Tutaq ki, mən bu ikonu dəyişmək istəyirəm. Hardaydı o? Mənim saytım. Aləm də bir-birini eyim. Hə, tutaq ki, mən bu ikonu dəyişmək istəyirəm. Xoşuma gəlmir də bu ikon, tamam. Buraya yazıram, nə bilim, SEO, SMM, nə bilim, content. Burada yazıram, PPC. SEO üçün klik qoymaq istəyirəm. Gəlirəm flat ikona. Hə, bunu dedin Sevda. Hə, o çoxdur. Bu ən yaxşı mənə görə budur. SEO, flat icon. SEO yazıram, SEO aid nə qədər ikonlar çıxır. Tutaq ki, məsəl üçün bu, misal üçün. Bunu yükləyirəm. Okey, bunu yüklədim. Gəlirəm indi buraya, məsəl üçün, bunun dəyişirəm. Dəyişdir. Yüklə. Ölçünü buradan düzəldirəm. Məsələn, bu da oldu mənim SEO ikonum, okey. Və yaxud buradan yazılar falan, hər bir şey dəyişir bilər. Bir dənə qaldı hərəkətli eləmək. Hərəkətli də buradan da olmasa, buradan da olmasa, Hərəkəti deməyən üstünə gələndə hə, bəli. Burada da olmasa, deməli, hər bir sistemin, məsəl üçün, Android-in nəyi var? Play Market var, nəsə yükləmək üçün. Apple-ın, yox, App Store var, tamam. Hə, WordPress-in də WordPress bazarı var. Okey. Məsələn, baxın, o da aşağıda. Burada tag şey almışdır. Ben extension almışdır. ISO, bəli. Tagimiz buradan almışdıq zaten, yazıcı gəldi. Biz gəlib, bəli. After Effects'i məsələn transparent edib qoymaq olmaz. Motion Graphic. Onlar ne olmuş? O da elə bilər, bəli. Hə, elə bilər. Hə, WordPress bazarından siz hər şey ala bilərsiniz. Web saytı nə eləmək istəyirsinizsə, adını buraya yazırsınız. Məsələn, hərəkətli ikon ingiliscə necə gəlir? Hərəkətli ikon. Hə, Motion. motion ikon. Yazdım motion ikon. İndi burada baxıram ki, necə bir şeylər var, tamam. Hər hansı birini yükləsəm, onu da saytımda ikonların yerinə qoyacağam. Okey? Hər bir şey var burada. Məsəl üçün, bu nədir? Taş baxa görə. Nədir bu? Videosu var bunun hərəkətli olmasının barəsində. Ekran görüntüləri bir dəqiqə. Paylaşma. Görünür. Bu? Olabilir. Buna bakalım. Animation. Vektor yazın da bana göre. Vektor. Kimsə domain adı götürür, amma aktiv deyil o səhifə. Yəqin götürüb özündə saxlayır. Olabilir. Ha, götürüb satmaq üçün məsələn O saxlayır. bir ödənişin ödəməsə təzədən deaktiv olur. Bir ildən bir. Bir il ərzində deməsə, yox, çox çıxmadı. Mənim animated bir icon yazmalıyım. Animated icon. Icon. Bunlar. Oluyor sağdaki de bunu göster. Bu da nasıl maraqlı yoxşuyur. Sonra yine diğerlerim. Bax, bu. O da olabilir. Mən aldığımız videosunu göstərsin. İki böbreği ki bunları aktarabilirsiniz. Düzdür, bunlar deyil. Biz bu Octopus'da necə hərəkət edirdi, mənə o lazım. Bunlar da. Adı nədir? L-O T-E belə. Log diye. Files. Bu. Ha. Yine videosu yok diye. Bunun necə videosuna baxın necə bir şeydir. Farklı. Neyse option. Yəni qısacası nə istəyirsinizsə bura yazırsınız, okey. Ona aid plugin çıxır. Bunu yükləyəndə web saytı da rahat quraşdıra bilirsiniz. Və yaxud nə bilim pop-up tutaq ki, ekranda pop-up çıxsın, pəncərə çıxsın. Hamısını burada bax belə bir şeydir. Biliyorsun burada videosunu göstərir bax necə olur. Və yaxud bunları da göstərir. Aha. Siz o temalı değerinde aldım, üstünde öğrendim.
Zaten sağlamlaştık ve onun üstünde istediğim nokta eşliği. Ha, istədiyin vaxt dəyişiklik edə bilərsən və yaxud Envato-dan bir dənə görə hər şey qura bilirsən də. Bir dənə Envato-dan qəşəng template al, baxanda prestijli görsənsin də, okey? İşte onun üstündə düzəlişləri belə. Mən pop-up bu da, web səhifəyə girən kimi Hə, bəli, birinci alınca, yes. Odur pop-up. Və s. burada çoxdur. Zaten WordPress-in deyəcəyi tamam, hamısını keçəcəyi bir. Bir də rahat dizayn üçün Elementor Pro var, okey? Elementor'un sadəsi var, buradan yükləyə bilərsiniz. Bir də Pro'su var. Pro'su pullandır. Amma qrupda yadıma salarsın onu, bilməm. Qrupda yadıma salın, onun Pros versiyasını pulsuz necə yükləmək lazımdır. Video var onda mənə. Nə Okay? üçündür? Bu dizayn rahat eləmək üçün. Görürsünüz, biz tutalım ki, baxın, necə rahat eləmək üçün göstərim sizə. Baxın, biz bayaq səhifəni necə düzənliydik? Gəldik bura, okey. Bura kliklədim. Bu da sizə normalde rahat gəlməlidir. Sadədir, tamam. Hə, nə istəsə eləyə bilərsiniz burada. Bunu dəyişmək istəsən, buradan gir dəyiş. Və yaxud ümumiyyətlə, bu hissələri silmək istəyirsən. İstəmirsən bu hissə saytında görsənsin. Bir hamısını delete elə, sil getsin. Okey, sil buradan hamısını, bütün hər şey elə bilirsən. Elementor Pro-nun isə məqsədi, bu indi koduna daxilin WordPress-inə. Aha. Elementor Pro isə səni daha da rahatlaşdırır bunu eləməyə, dizayn eləməyə, okey, saytda. Məsəl üçün. Aha, bu mənim WordPress-imdir. Tutalım ki, nə bilim, elə bu hissə. Aha. Gələm bunu bax, indi sayfayı düzənlə yox, Elementor düzənlə eləyirəm, okey? Yükləmişim, bax ona görə. Kliklədim bura. Bax, indi mənə özü sol tərəfdə hər şeyi göstərir. Gözlə. Aha. Bax, başlıq əlavə etməsini sürüşdürürəm, bura başlıq əlavə edirəm. Şəkil istəyirəm, sürüşdürürəm, bura şəkil əlavə edirəm. Hər şey var. Button, Google Maps. Xəritəm varsa, gəlirəm, nə edirəm? Əlaqə hissəsinə gəlirəm, okey. Normalda saytda görmüşsə, əlaqə hissəsində Google Map də olur aşağıda. Hə, gəlirəm əlaqə hissəsinə və aşağı bir dənə taş əlaqə səhifəsində, məsəl üçün deyirəm. Gözüm bunu sileyim. Aha. Gəldim bura. Şu əlaqə səhifəmi Google Map-ım hanı? Bu həm də hazır şablon verir müəllim. Hə, bəli, bax. Google Map-im düşdü bura. Bir dənə location burada düzəldəcəm. Buraya bu hissə konumu yazacağam bura. Okey. Şu həmin konumu belə edəcəm. Elementor Pro. Qrupa yazası Pro versiyası necə pulsuz yükləmək lazımdır göstərəcəm. Hər şey var. Okey. Nə bilim, karusel şey qoymaqsın, sürüşkənli bir şey qoymaqsın, bunu sürüşdürüb qoyursan. Ondan sonra forum. Taş nə bilim, X bir formum var da, tamam. Gələm burada yenə plusu vururam. Deyirəm ki, form əlavə eləmək istəyirəm. Eyni şeyləri Elementor Pro-suz da eləyə bilərsiniz. Bayaq göstərdiyim kimi, tamam. O zaman bu biraz daha belə sadə dizayndır, adamlara rahat gəlir. Məsəl üçün, forum. Gəldim, qoydum bura. Yox. Belə daha rahat gəldi. Bayaqçı ola bilər. Yox, demirəm, kodunda var da, WordPress developer var, o deyir, biraz yollar belə deyir. O bir şey də tapır, bayaq template var, Envato-da. Orada yaxşı templateləri pulsuz versiyasını tapır ardınsa. Telegramdan Vitaminin template burada 70 dolardı, onu pulsuz tapıb qurmuş, məsələn. Eyni template. doğru. Yox, Ülviyyədir, qrupda yoxdur. Amma bizdən işte. E-mail məsələn. E-mail deyirəm ki, e-mail dəyişirəm, burada fon eləyirəm. Hanı şey, fon, görürsünüz. Captcha da qoymaq olur ha. Hə. Fayl da deyirəm yükləyirəm. CV daşlatmaq istəsən burada faylı falan qoya bilirsən. Burada fon da olmalıdır buralarda. Gözüm görür. Number, hə, tapdım. WordPress web səhifə yüksəltməyinizə məsləhət göstərir, yoxsa əpi yükləyək? Yox, əpini yox, əpi yükləmir. Başını buraxın. Yox. Hə, pis istəmir. Hə, pislər, pis istəmir. Okey, bu da yəni demək istədiyim Elementor Pro-nun dizaynıdır. Burada hər şey var. Bax, gör nə qədər şey var burada. Hər bir şey var burada, hər şey. Nə bilim, ikonlar, sosial media ikonlar, hansı bax, bunlar var ya, sağdakılar. Bu deyib, bir dənə burada sürüşdürürsən, cep düşür ora. Mənə zərbələ komisi göstərə bilərsiniz. Yuxarıda pəncərələrin salmışları var ya, ən yuxarıda. Bunlar? Ən yuxarıda. Bunlar, Onların ikonlarını dəyişməyi necə edirsiniz? Favicon, Aha. bunu dəyişməyi. Onu dəyişməyi də gəlirik yenə də ara. Sizə bilirəm, WordPress-də bilmirəm. Şeydə də özəlləşdir. Yes, özəlləşdirə gəldik, bəli. Bu buradan çıxır. Gəldim, yayımlamadım deyə görürsə sayt dəyişməyəcək. Gəlirəm özəlləşdirəm. Saytıma girirəm, buradan gəlirəm özəlləşdirəm. Orada loqolar var. WordPress, burada baxın, Favicon, bu ümumiyyətlə bilmirəm, sizdən keçməmiş ki, Favicon.
Yox deyəsən mən. Bəlkə Ha. bir şey yapmışam. Favicon keçmişik 100% ki. Amma bilmirəm 5 il keçəcək yadımda deyil. Obşim. Bura Favicon adlanır. Bu web Favicon. hə, Favicon, okey. Web saytlarda bu üst-üstə logo Favicon adlanır. Favicon dəyişmək üçün yəni loqonu dəyişən yerdə aşağıda bax olmalıdır bir dəqiqə. Buradan sayt başlığı buralarda olmalıdır. Favicon da var. Hə, sayt simgəsi. Türk dilində də deyər. Okey. Bu da buradan seçirəm sayt simgesini və salam. Tutam ki, məsələn bu. Orada uzaqlaşmaq ki. Hə, bəli. Bax gördün Ülvi. Burada gəlib çıxardım. Biz bunu qoymasaq görünməyəcək, boş qalacaq həmin hissə. Planet hissəsi görünəcək. Bax belə göstərəcək. Aydın. Gözlə taş gəzirlərim var. Turbo maşın. Bax göstər. Bu göstər. Görsən. Hə. O Ağ rəngdə. tərsdən bir dənə planet çıxmayacaq. Ondan şey yazılır. Hə, burada var. Bu var. Bax bu da göstərəcək. Bu tur baxımlar. Digital class file. Hə, mən yazdım. Bina da bunlarda da Hə, boss da burdadır. Nə bilim onlardan turbazdan görüşürük onlarla adları yadımda qalmadı. Hə. Sabiti dəyişdi bax. Burada var görürsüz. Görsənir orada. Mən gördüm. Anladın mı? Gülşahlar yazdım. Hə, bu yəni mənim bayaq qurduğum sayt. Bu Faviconu dəyişdim deyə bu sırada düşdü bura. Amma yayılma elədiniz, hə? Yaymanı eləmişəm bəli, bir də yayma vurmuşam. Siz buna paradan girmişsiniz, olmalı. Para. Personajdan girməmişsiniz, ateşkarın. WordPress-ə girib atışa. Yox, bax belə də girə bilərəm. ateşkar.az/vp3admin. Hansı ki burada nəyə yazacağam? Birində promo açıldı, bir dəqiqə çıxar. Mən WordPress versiyanı istədim bu dəqiqə sizdə. WordPress versiya bilmirəm, buralarda yazır özü. Yazmalıdır. Hardasa yazır. Yəni göstərəcəm. Ya şimdi bunu update eləmək necə edəməliyim? Özü olur, heç sən heç eləmirsən. Hər şey özü olur. Microsoft kimi özüm eləməmiş olmur. Yox, hər şey özü olur. WordPress-in admin paneli bulduğum ama developerə girəndə fərqlidir. Bəli, WordPress-in bütün admin panelləri hamısı bayaqçı girdiyimiz kimidir. Şablon eynidir. Adı nədir saytın? Necə baxım, necə bilim WordPress-i yığılıb yoxsa yox? Yox, indi necə bilim WordPress-i yığılıb yoxsa yox? Ben bir tane kolay sağlamak Danışan Yox, WordPress deyil. WordPress olalı yox. Ben olmazsa özündən ki. Necə? Sıfırdan yaratmaq istəyirəm. Mesela sayt falan. Aha. Tamamda getdim, mən sizə sayt yaradıram və şey. İndi onu elədik də. Ateşşaha ilə qurduq. Sıfırdan qurduq hamısını. Recordingə bir dənə baxın görəsən. Ateşşahın saati yox idi. Hər şey sıfırdan elədim indi. Birinci milediği olur milediği falan önce yıldıran kararında yaptığı kararı istedim. Mələk sualın olsa yaz mənə WhatsApp-a.